Bu gün ərzində keçirilmiş iki böyük miting, 19 yanvarda və 19 oktyabrda keçirdiyimiz mitinglər ölkədə yeni siyasi situasiya yaradı. 10 minlərlə insan hökumətin bütün zorakılığına rəğmən dəyişikliklər üçün ayağa qalxır. Razılaşdırılmış mitinglərə də indi bütün əvvəlki zamanlarda olduğundan çox sayda insan qatılır. Hətta razılaşdırılmamış miting üçün də minlərlə, 10 mindən artıq adam fədakarlıq edir. Hökumətin heç bir zor işgəncə aparatı xalqımızı durdura bilmir. Azərbaycan cəmiyyətindəki bu oyanış, Azərbaycan cəmiyyətindəki bu dəyişim istəyi Azərbaycan müxalifətini də daha ciddi şəkildə koordinasiyalı fəaliyyət göstərməyə sövq edir. Biz hesab edirik ki, Xalq Cəbhəsi və Milli Şura olaraq mən bunu ifadə edirəm. Bizim yanaşmamız bundan ibarətdir ki, dəyərləri, prinsipləri, hədəfləri, hökumətlə məsafəsi, eyni olan qüvvələr birlikdə hərəkət eləməlidirlər. Tam bir ola bilməyən qüvvələr də baxmalıdırlar ki, harada necə əməkdaşlıq edə bilirlər. Biz kiminlə hansı mövzularda necə əməkdaşlıq mümkünsə onu genişləndirmək istəyirik. Xüsusilə də mitinglərin sosial bazası genişlənməlidir. Mümkün olduqca ölkədə gerçək dəyişiklik istəyən qüvvələrin hamısı ilə əməkdaşlıq olmalıdır və bu əməkdaşlıq mübarizədə, meydanlarda ifadə olunmalıdır. Mən artıq ifadə elədim ki, biz razılaşmış mitinglərdə tribunada çiyin-çiyin ola bilirik, yəqin ki, razılaşdırılmamış mitinglərdə də ola bilərik. Ona görə də əməkdaşlığı bu istiqamətdə dərinləşdirmək lazımdır. Kiminlə hansı həddə qədər mümkündürsə, o həddə qədər əməkdaşlıq eləmək lazımdır. Bizim prinsipimiz bundan ibarətdir. Və biz hesab edirik ki, ən əsas məqamlardan biri də bundan ibarət olmalıdır ki, müxalifət daxili mübarizə ümumiyyətlə pislənilməlidir və bu arxa plana keçməlidir. Müxalifətə müxalifətçilik fenomeni qınanmalıdır. Kim nə qədər bacarırsa, hökumətlə o qədər mübarizəsini aparsın. Kim bir-birinə hansı həddə dəstək vermək istəyirsə, o dəstəyini o şəkildə ifadə edəsin. Məsələn, indi 19 oktyabrla bağlı detallara keçmirəm. Cəmiyyətin böyük bir hissəsindən çox yaxşı dəstək aldı. Hər kəsə təşəkkür edirəm. Amma hamı eyni dərəcədə bunu etmədi ki, hərənin öz imkanlarına görə. Hərə öz imkanlarına görə bunu elədi və hamısına təşəkkür edirik. Yəni, kim nə qədər bacarırsa bir-birinə kömək olsun, bir-birinə arxadan zərbə vurmasın, hökumətlə mübarizəni daxili mübarizəyə çevirməsin. Bax, bizim bütün müxalifətdə olan həmkarlarımıza müraciətimiz bundan ibarətdir. Və mübarizənin gedişində olan kimlərlə daha yaxın münasibətlər təbii şəkildə yaranacaqsa, onlar birlikdə də bu prosesi davam edəcəklər. 2019-cu ildir, 21-ci əsrin 19-cu ilidir. Avropa Şurasına 18 il üzv olan ölkədə siyasi rəqiblərə işgəncə verilir. Həm də çox nümayişlərənə şəkildə verilir bu işgəncələr. Polis zorakılığı ən yüksək səviyyədədir. Dünyada cəmi bir neçə qəddar rejimdən biri də Azərbaycan. Bu baxımdan hesab edirəm ki, polis zorakılığına qarşı ictimai müqavimətin təşkili, işgəncənin bir fenomen kimi bir mənalı rədd edilməsi bizim hamımızı birləşdirən məqamlar ola bilər bunların hamısı.